Rusiyada ekstremizmdə günahlandırılan Vitali Şişkin Ermənistandan sığınacaq alıb. O, Rusiyada qadağan olunmuş Ruslar Birliyinin Kaluga şöbəsinin rəhbəri olub, eləcə də milli azlıqlara qarşı Rus marşı adlandırılan aksiyaların təşkilatçılarından biridir. Şişkin Rusiyanı 2019-cu ilin yanvarında tərk edib. Bundan əvvəl isə o, ekstremizmə görə 4 il həbs cəzası çəkib. Moskva məhkəməsi Ruslar hərəkatını da ekstremist təşkilat elan edib və Rusiya Ali Məhkəməsinin qərarı ilə hərəkatın fəaliyyəti qadağan edilib. Vitali Şişkin Ermənistanın siyasi sığınacaq verdiyi ilk şəxsdir. Hüquq müdafiəçiləri hesab edir ki, ilk sığınacağın ekstremizmdə təqsirləndirilən adama verilməsi rəsmi İrəvanın dövlət siyasətinin əsas xəttini nümayiş edir. Bu Ermənistan Respublikasının artıq uzun illərdir faşizm ideologiyasından, mən deyərdim Qaregin Nijdi ideologiyasından çıxış etməsinin artıq bütün dünyada tanınmasını göstərir ki, Vitali Şişkin özünü Ermənistanda çox rahat hiss eləyir və onun açıqlamalarına nəzər yetirsək görər ki, Şişkin Ermənistanı seçməsinin məqsədi kimi son illər Ermənistanda bu kimi fikirlərə, bu kimi ideologiyalara çox geniş yer verildiyini və Ermənistanda dövlət səviyyəsində belə deyək, irqçiliyin, sağçı qüvvələrin, faşizmin yayıldığını göstərir və onun Ermənistana gəlməsində ilk addımlardan biri də bütün dünyada faşizmin erməni qolunun banisi kimi tanınan Qaregin Nijdi barədə kitabı yazılması və bu kitabın təqdimat mərasiminin keçirilməsinə nail olmaqdır. Bu bir daha Ermənistanın faşist, irqçi mahiyyətini göstərir və dünyadakı bütün faşist nümayəndələr, irqçi, millətçi, belə deyək, ekstremistlər özlərini Ermənistanda daha rahat hiss eləyirlər. Biz Azərbaycan tərəfi olaraq illərdir ki, Ermənistanın faşizm siyasətinin qurbanı olduğumuzu bütün dünyaya çatdırmaqdaydıq və 1988-ci ildən başlayaraq məhz bu ekstremist qüvvələrin, faşist mahiyyətli qüvvələrin Dağlıq Qarabağ və digər işğal altında olan Azərbaycan torpaqlarında aparıldığı bu etnik milli zəmində apardıqları təmizləmə siyasətinin qurbanlı olduğumuzu bütün dünyaya çatdırırdıq. Təəssüflər olsun ki, dünyadakı ikili standartlar və erməni yönümlü qüvvələr bu həqiqətləri, gerçəkləri gizlətməyə çalışırlar. Artıq bugün Ermənistan dövləti, Ermənistan hakimiyyəti özünün faşist mahiyyətini heç də gizlətmir. Bugün Ermənistanın baş naziri Nikol Paşinyan həm Ermənistan daxilində, həm xaricdəki çıxışlarında özünün işğalçılıq siyasətini açıq şəkildə bildirir və xatırlatmaq istəyirəm ki, Nikol Paşinyanın sonuncu dəfə işğal altında olan Dağlıq Qarabağda, Azərbaycan torpaqlarında çıxışı zamanı bildirdiyi Dağlıq Qarabağ Ermənistandır və nöqtə ifadəsi artıq illərdir Ermənistan hakimiyyətinin, Ermənistan dövlətinin işğalçılıq siyasətinin açıq və rəsmi şəkildə etirafıdır. Və bu ekstremist qüvvələr də bu siyasəti uzun illərdir görürlər, özlərini Ermənistanda daha rahat hiss edəcəklərini əmin olduqlarından Ermənistana üst tuturlar. Düşünürəm ki, bu hadisə təkcə Ermənistan və Rusiya arasında münasibətlərin soyuqlaşmasına gətirib çıxarmayacaq. Çünki bilirsiniz, Vitali Şişkin Rusiyada axtarışa verilib və onun barəsində həbs qəti imkan tədbiri seçilib. Bu, iki ölkə arasında deyil, həm də Ermənistanın bütün dünya ictimaiyyəti ilə, bütün belə deyək, bəşəriyyətlə münasibətinin pisləşməsinə gətirib çıxaracaq. Çünki bugün dünyada faşizmə, ekstremizmə, belə deyək, hate crime, yəni nifrət cinayətinə qarşı böyük tədbirlər həyata keçirilir və bu nifrət cinayətinin mahiyyəti də elə bugün Ermənistan dövlətinin, Ermənistan hakimiyyətinin yürütdüyü siyasətdə özünü göstərir.